baxın, döyüş bayraqlarım, bunların döyüş bayrağı ələ keçirilməsi. Savaş əleyhinə fəxridir. Mən Əliyev Fəxri Rəşidoğlu 1995-ci il aprel ayının 18-i Ağcabəd rayonu ərazisində yerləşən Laçın obalarında dünyaya gəlmişəm. Özüm könüllü olaraq 2014-cü ilin oktyabrından Daxili Qoşunlar Xüsusi Təyinatlı dəstəsində xidmət eləmişəm. Bu bizim alnımızda bir ləkə idi, yəni boynumuzun borcu idi bir xüsusi təyinatlının hərbi qulluqçusu olaraq. Yəni necə ola bilər ki, bizim 20% torpağımız düşmən tapdağı altında olsun? Müəyyən ölkələrə, yəni bəzi ölkələrdə bizim hərbi qulluqçularımız kurslarda olurdu. Və bizə gələndə deyirdilər ki, yəni onların da üzünə vururdular ki, sizin 20% torpaqlarınız işğal altındadır. Və nəhayət, cənab prezidentimin sizin əmrinə əsasən, sentyabr ayının 27-ci günü bizə də yəni həyəcan siqnalı verildi. Gözlədiyimiz gün həmən an gəldi, çatdı. Və biz də Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin tərkibində sentyabrın 27-sindən Cəbrayıl istiqamətindən döyüşə başladıq. Yəni fəaliyyətimiz orada axtarma, arama, tarama və alınan yerlərin mühafizəsi, müdafiəsi, diversiya kəşfiyyat qruplarının qarşısına alınması, yəni bizim tapşırıqlarımız ondan ibarət idi. Bunu da çatdırım ki, mənim əmim oğlu da Əliyev Nihat Heydər oğlu sentyabr ayının 29-u günü Murov dağı istiqamətində şəhid olub. O da xüsusi təyinatlı qüvvələrin, Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin əməkdaşı idi. Biz Hadrutda şəhidimiz var, Babayev Orxan. Onunla söhbət edirdik. Getdik bir bulaq vardı. Orada əlimizi, yüzümüzü yuyurduq. Mənə dedi ki, Fəxri, əlini, üzünü dedi, yu elə. Dedim ki, onsuz da yenə toza torpağa batacaq. Dedi, yox, şəhid olacaq. O şəhadəti özünə birincidən elə bir ki, arzu eləmişdi ki, mən şəhid olacağam. Dedi, yu, heç olmasa üzün, gözün təmiz olsun. Burada bundan söhbət elədik. Mən də buna dedim ki, qismətdir. Təki biz də o şəhadət şərbətini içək. Yəni, o xoş məqam bizə də qismət olsun. Amma öncə tapşırığımız, yəni şəhid olmamışdan öncə əlbəttə bizim tapşırığımızı yerinə yetirməliyik. Elə ki, gəldik. Bir şəhidimiz də var, Osmanov Nəzir. Bizim taborun, yəni bizim dəstənin, xüsusi təyinatlı dəstənin ilk şəhididir. Bu, sürücü vəzifəsində idi. Orada gəldim Nəzirin yanına, çörək verdim. Bir də şagirdlərin bizə göndərdiyi məktubları oxuyurduq. Orada bir qısa vaxt elədik. Məktubları oxuyarkən Nəzirə dedim ki, Nəzir, bəs sən sürücüsən, sən şəhid olmayasın, sənə o məqam çatmayacaq. Hə, qabaqda gedən mənəm. Hə, siz bizi müəyyən yerə qədər aparıb qayıdırsınız. Nəzir dedi ki, onu Allah bilər, kimin şəhid, kimin sağ qalacağını. Hə, elə Nəzirlə orada bir xoş, biz 3 dəqiqəlik, 5 dəqiqəlik söhbət elədik, zarafatlaşdıq. İstiqamətimiz Şuşa şəhəri oldu. Və meşədə həmən gecə, yəni bizi çox, necə deyim, cəhənnəm ateşinə bürüdülər. Yəni, minamiyotla, ağır artilleriyalarla bizi pusquya saldılar. Orada dağı dikinə qalxırdıq da maşından. Hə, maşınlar saxladı, biz töküldük. Təzənin birdən uşaqlar çağırdı ki, şəhidimiz var burada. Hə, yavaş-yavaş yaxınlaşdım mən də sürünərək də görüm şəhidimiz kimdir, bizim yoldaşlar dedi. Hə, yaxınlaşdıq ki, bəs Osmanov Nəzirdir, yaralanıb. Bu, mənlə Hadrutda söhbət edən sürücümüz. Hə, yaralanıbdı və nəsə ikinci tibbi yardım buna göstərildi. Əfsuslar olsun ki, yəni geriyə təxliyə olunanda yolda şəhadət şərbətini içərək şəhid olmuşdu. Həmən gecəni biz sabaha qədər 20 metr irəliyib yatmışıq yerə, yəni minamiyotdan, ağır artilleriyadan qorunmaq üçün yatmışıq yerə. Meşədə bir hal oldu, yəni belə durub hərəkət eləmək istədik. Mənim digər iki silahdaşım yanımdaydılar. Bunlar ikisi uzanıbdı, bunların da arxasından mən uzanmışam. Hə, belə bunlara arada deyirəm, heç olmasa salamatçılıqdır mı? Yəni bizə orada güllə atan yox idi.
Ancaq ağır artilleriya, yəni gəldiyimiz yeri, mövqeyi bilirdilər. Onların dronları çəkirdi, koordinatı ötürürdü. Onlar isə artilleriya ilə 120 mm minamiyotla bizi ateşə tuturdu. Ha, bu momentdə hansı ki mənim önümdə uzanan iki hərbi qulluqçunun düz 2 metrəliyinə bir minamiyot mərmisi düşdü. 2 metrinə xoşbəxtlikdən xəsarət alanımız olmadı. Yəni o 2 nəfər hərbi qulluqçumuzun ayaq nahiyəsinə də mən başımı qoymuşdum. Hə, bir nəfərimizi götürdü, atdı. Yəni tulladı o tərəfə getdik, baxdıq şükür sağ salamat idi. Nə inədilərsə biz geriyə qayıtmadıq. Yəni siz gəlirsiz, görürsüz. Əlbəttə, əlbəttə o video fraqmentdə də var bir dənə internetdə, sosial şəbəkələrdə yayılıbdı. Onlar bizim gəlişimizi çəkiblər. Görürdülər ki biz gəlirik. Bilirdilər biz gəlirik. Ona görə gəldiyimiz yerləri minamiyot atəşinə tuturdular. Biz yaxınlaşdıqca elə bir ki torpaq bizi özünə çəkirdi, yəni vətən bizi özünə dartırdı. Biz yaxınlaşdıqca bunlar bizə maneçilik törətmək istədilər, düzdür, dağıldıq, təzdən birləşdik və Sığınaq kəndində, Şuşa şəhərinin yəni kəndidir, Sığınaqda həmən yerdə elə bir yol var idi, hansı ki o yol minamiyot atəşinə tutulurdu. Yəni o yol cəhənnəm yoluydu da, yəni elə bir ki dağdan çıxıb o yolu aşıb bir 500 metr qabağa gedib təzdən özünü dağdan aşağı atmalıydın da, yəni aşağı yenməliydin. Şəhidimiz də oldu orada, doğrudur. Digər taburlarımızdan şəhidimiz oldu. Hə, bizim yəni dəstədən orada 5 nəfər yaralı verdik biz. Yəni o yolu konkret atəşə tuturdular. Biz oradan da daha irəlilədik və nəhayət gəldik Daşaltı istiqamətində bir yüksəklikdə tərtibləndik. Günün saat 6-dan yola düşdük. Sabahları, yəni səhər saat 6 tamamda və nəhayət Laçın koridoru istiqamətindən, yəni İsa bulağı istiqamətindən Laçın koridoruna sarı yüksəklikdə, yəni yuxarı çıxırdıq. Qardaş, bu neçə saat ərzində? Bəli, bunu indi bəli piyada getmişik. Özdə biz Hadrutdan yediyimiz yemək idi. Hadrutda yediyimiz 3 gün əvvəl Hadrutda yediyimiz yemək idi. Bu işdən 3 gün keçibdi. İndi mən qısa-qısa danışıram, bəli. Bu ac, suz, yəni bulaq gördük, çay gördük, oradan su qəbul eləyirik, amma yəni yemək qətiyyən yoxdur. Bizim yəni təlimlərimizdə də ac qalma var, susuz qalma var. Yəni bunu əvvəllər bu bizə yəni çox belə təsir eləmirdi. Yəni aclıq, açsızlıq. Çünki biz bilirdik ki, biz düşmən dərinliyinə sızırıq, düşmən arxasında fəaliyyət göstəririk. Biz bunu bilirdik və bizə lazım olan ləvazimatları götürmüşdük. Jüqutudur, iynəsidir, sursatıdır. Bizə düşməni məhv edəcək şeyləri biz götürmüşdük yəni. Bizim beynimizdə formalaşan bir dənə fikir o idi ki, düşməni məhv eləmək. Nəhayət Laçın koridoru istiqamətinə qalxdıq. Qalxanda orada yoldur uzunasına gəlir. Yolun qıraqları səngərdir. Onların səngəridir. Bunlar oradadılar. Bunlar orada atışma düşdü. Bizi pusquya saldılar. Orada öndə olan yoldaşlarımız, yəni bizim silahdaşlarımız onları məhv elədi. Onlardan biri də siz də tanıyırsınız, Gizir Həsənov Şiraz olubdu. Yəni orada Laçın koridoruna fəaliyyət göstərəm. Hə, bu momentdə bunlar bizi sağdan da, soldan da atəş açırdı. Ta elə bir ki, güllə qulağının dibindən fişka fit səsi verərək gəlib keçirdi. Oturmuşduq, da oturaqlı yəni atəş açırdıq. Bu momentdə bizim dəstədən plamyotçular var idi, hansı ki Masallı rayonundan Əzizov Qüdrət başsavuş, sonra Gədəbəy rayonundan başsavuş Abbasov Emin, bunlar plamyotçuydular. Bunlar dedi, bunlar qışqıraraq qalxdılar ayağa, pekanı zaraj elədilər, ayaq üstə döyüşdülər onlar həmən vaxtı, hansı ki onlar bizə gülləni səpələyirdi. Yəni, bunlar ayaq üstə fəaliyyət göstərdilər. Bir ayağını qoydu daşın üstünə, pekada çiynində. Bunları atəş mövqeyini susturdular ki, biz irəliyək, biz keçək. Bunlar bizə keçi də açdı. Çıxdıq yola. Bu momentdə mən qalxdım, qalxanda ayağım daşa ilişdi. Elə bir ki, daşın arasında qaldı. Dartdım, dartdım, dartdım. Topuğumu əzdim.
Ha, əvvəlcədən də biz yol gələndə mənim bu topuğumda problem yaşanmışdı, axsadım, elədim. Ha, bu laf məni incitdi, laf əzdi topuğumu. Durdum ayağa, nə qədər ayağımı sürdüm, ayağım gəlmədi. Ha, baxdım beləsinə, sağa baxdım, sola baxdım, bir qaya parçası vardı. Sığındım onun dibinə ki, patinkamı açım, görüm də nədir, çıxıq mı, sınıq mı, baxam. Bu momentdə biz əvvəl bizim dəstədə olub, sonra başqa bir dəstədə xidmət edib. O da Salyan rayon Zəngan kəndindəndir, şəhid Vəlizadə Anar. Vəlizadə Anar haqqında qısa bir danışmaq istəyirəm. Vəlizadə Anar döyüşlər başlayalı Murovdağ istiqamətindən, yəni döyüşlərdə iştirak edib. İki dəfə yaralanıb, qospitalı tərk edib, təzdəndən döyüşə qaçıb, onu fərari biliblər. Hansı ki, o Xocavənddə döyüşdə idi həmən vaxtı. Çiynində iki qəlpə ilə, yəni kürəyində döyüşlərə qatılmışdı. Mən Anarı gördüm, Anar gəldi yanıma. Mən Anarı qospitalda bilirdim. Yəni ondan əvvəl eşitmişdim ki, yəni Anar yaralanıb, qospitaldadır, müalicə alır. Ayın işığı vurur, hava qaranlıqdır. Prosto ay işığı üzləri aydın göstərir də sifəti. Belə baxdım, gördüm, dedi, bu baxdım, dedi, Fəxri, Fəxri, dur. Bu belə baxdım, Anar. Mən də patinkamı açmaq istəyirəm hələ ki, görüm ayağımda nə var. Belə dedim, sən nə gəzirsən burada? Ha, təsəvvürünüzə gətirin. Düşmən arxasındasan, düşmən arxasında fəaliyyət göstərsən, qospitalda gördüyüm, bildiyimiz hərbi qulluqçumuz buradadır. Ağır yaralanmışdı, o da övladı olmuşdu, heç övladının üzünü görə bilmədi. Döyüşlər başlayanda övladı olmuşdu. Və bir məni branjiletimdən tutdu beləsinə çiynimdən, sürütlədi yuxarı. Qaldırdı yuxarı ki, də məni heç olmasa buradan çıxardı. Nəsə bir tər bu məni tutdu, qaldırdı yuxarı. Mən də özümü bir topladım, elədim. Ayağımı yerə basaraq, yəni qalxdıq anarından yuxarı. Hə, qalxdıq, koridora qalxdıq. Orada Şuşa şəhərinin girəcəyindən harca bir 800 metr arxaya İsa bulağının yanında bir yarmada var. Yəni Laçın yolu gəlir. Orada bir yarmada var. Ora çox əlverişli bir yüksəklikdir. Niyə? Çünki yolun iki tərəfini də görürsən. Şuşaya gedən istiqamətindən də, Laçından gələn istiqamətində görürsən. Laçın Xankəndi yolunda belə deyim. Biz o yüksəkliyi bizim tapşırığımız, fəaliyyətimizdə, yəni tapşırığımız ondan ibarət oldu ki, biz arxadan yəni bu yola pusqu ataq. Bu yolu müdafiə və mühafizə eləyək. Yəni bu yoldan içəriyə bir quş belə olsun buraxmamaq. O yüksəkliyə belə loru dildə deyim, əllərinə nə keçdilərsə ora atdılar. Kaset bombası, 120-lik minamiot atmışdıq, rəştatdıq, nə gəldisə həmən yüksəkliyə atdılar ki, nə var, nə var, biz oranı tərk edək. Amma halbuki xeyr, bizim postu tərk eləmək olmaz. Ora bizim postumuz idi, ora bizim mövqeyimiz idi. Oranı bıraxsaydıq, bizim yoldaşlarımızı arxalayarlar. Biz oranı bıraxmadıq. Orada şəhidlərimiz oldu. Sadıqov Ruslan, baş savuş, 15 il xüsusiyyətli dəstədə xidməti var idi. Üç uşaq atası idi Şəkir rayonundan. Sadıqov Ruslan bizi oradan snayper atəş atırdı. Bir neçə nəfərimizi yaraladı snayper, bir nəfərimizi şəhid elədi. Sadıqov Ruslan snayperisti axtardı. Yəni, özü də bacarıqlı bir snayperisti. Snayperisti axtardı və snayperisti tapdı. Məsafə ölçənlə snayperistin məsafəsini təyin etdi, düşmən snayperistini məhv elədi. Ondan sonra biz, necə deyim, rahatladıq. Yəni, belə şey, snayper yoxdur. Yəni, rahat hərəkət eləyə bildik orada, rahat fəaliyyət göstərə bildik. Hətta bizim tabor komandirin də barmağından belə, yəni, ürəyindən nişan aldı, dönəndə barmağından dəymişdi. Yəni, gördüyünü vururdu, belə deyim. Əsasən plamiyotçuları, qrantamiyotçikləri, yəni belə deyim də, onları ağır silahlar deyim də, yəni onları nəzarət altında saxlayırdı ki, onları öldürsün. Uzaq məsafədə idi, amma yəni bizi aktiv gördü. Bir dənə elə bir şey təpədən başımızı qaldırsaq vururdu. Yəni bir neçə hərbi qulluqçumuzu yararladı. Bir hərbi qulluqçumuzu hətta kaskasından vurdu, başın sürtdü keçdi. Orada Gizir İskəndarov Emil, baş savuş Məmmədov Şahlar həmən yüksəklikdə, baş savuş Abbasov Elvin, əskər Bayramlı Tural, əskər Vəliyev Fərid,
Baş leytenant Mustafa Yevtəh Masib, yani bizde Hüseynatı dəstədə qrup komandiriydi. Hemen yüksəklikdə o da şəhid oldu. Hemen yüksəklikdə bizler əsas bayağı dediğim kimi yani fəaliyyətimiz arxanı gözləməkdir. Yani o yolu daimi nəzarətdə saxlamaq idi bizim fəaliyyətimiz ki, oradan gəlib keçən hər nə varsa oranı onu məhv eləmək idi. Bu momentdə mənim olduğum istiqamətə BMP güllə yağdırmağa başladı. Ha, o da aşağıdan elə bir ki, Sablağ istiqamətindən yoldan BMP, həm minamyot, həm BMP, yəni bizi pərəm-pərəm salmaq istəyirdilər. Bu momentdə biz neçə hərbi qulluqçu ilə aşağı düşdük ki, mənim özüm də qrantamyot çıxıydım Hüseynat dəstədə. Ha, bu momentdə yendi aşağı ki, bunu bu BMP-ni susturaq da, yəni bunu vuraq. Ha, aşağı düşdük biz. Ha, gördük ki, BMP biraz məsafəsi uzaqdır. Hə, bir məsafəsi uzaqdır. Biz də ora sarı yaxınlaşdıq ki, məsafəni azaldaq ki, heç olmasa qrantamyot bunu tutsun. Qumbaratan. Hə, RPG-7 ver. Hə, buna yaxınlaşdıq, yaxınlaşdıq. Gördük ki, çox yaxınlaşa bilmərik. Biraz məsafə uzaq idi. Buna qrantamyot atdıq. Bu həmən BMP-yə düz bunun qabağına düşdü. BMP-nin qabağına düşdü. Buna elə bir ki, valnası dəydi. Aha. Qəlpəsi dəydi elə bir ki. Buna yox, BMP-yə tam dəymədi. Hə, bizim də elə bir ki, məqsədimiz düzdür. Birinci dərəcədə BMP-ni məhv eləmək idi. Amma bizim elə bir ki, məqsədimizə nail olduq. Çünki o çəkildi, getdi. Çəkildi, çıxdı. Biz oradan geri qayıtdıq. Mən geri qayıtdım. Yuxarıda həmən yüksəkliyə qayıtdıq. Getdim, baxdım, gördüm ki, şəhidlərimiz çoxdur orada. Yəni yaralılarımız çoxdur. Hələ onda mən yaralanmamışdım. Yaralılarımız, ağır yaralımız var, yüngül yaralımız var. Elə yaralımız var idi ki, yəni ora təxliyə gələ bilməzdi, ora maşın gələ bilməzdi. Elə yaralımız var idi ki, məsəl üçün 4 saat sonra, 5 saat sonra qan axmadan şəhid oldu. Qəhrəmancasına şəhid oldu, yəni beləsinə deyim. Qalxdım yuxarı gördüm, bizdə bir qazi də var. Yəni Həsənov Azər bizim dəstənin hərbi qulluqçusudur. Baxdım. Bu minamyotun askolu üzünə dolu beləsinə, sifətinə. Ha, əlim beləsinə tutub, barmaqların arasından qan axır. Ha, yaxınlaşdım buna, dedim bəs salamatçılıqdır mı? Dedi belə-belə də, tabi ki, buranı vururlar. Amma bizim komandirlərimiz məsəl üçün orada da dedi, məsəl dedi ki, ölsək də qalsaq da buranı tərk eləmək yoxdur. O yüksəklikdə haradasa 60 nəfərə yaxın təxmini saydı, yəni ki, xüsusi təyinatlarımız şəhid oldu. Elə də oldu, yəni yüksəkliyi buraxmadıq. Gələn maşınları, texnikaları, hamısın, canlı qüvvələri, hamısın məhv elədik. Sonra bu Azəri mənbələsində yaralı görəndə aşağı düşdüm. Bir də aşağı düşdüm, bizi yenə bir neçə hərbi qulluqçularımız aşağı nəzarət edirdik. Baxdım, yerdə bir nəfər yatıb, belə dizlərin qarnına büküb. Beləsinə qolun çevirdim ki, bizim hərbi qulluqçudur. Marifov Şəhriyar. Ha, bu sağ tərəfindən elə bir ki, top bunun yanına düşübdü. Bu sifətin buradan beləsinə götürüb. Ha, gözü çıxıb eləyib. Baxdım, gördüm ki, buna sarıyıblar, yarasın. Bunu nə qədər tərpətdim, oyanmadı. Orada da dağ. Dikdi. Ayaq üstə yermək mümkün deyil. Həm də şeh vurub, sürünsək, yer adamın ayağı sürünsür. Mən qalxdım təzədən, biz qalxdıq yuxarı iki nəfər ki, yuxarı deyək ki, bəs belə-belə də aşağıda şəhidimiz var. Gəlsin bir iki nəfərimiz də bunu qaldıraq yuxarı. Elə mən bu momentdə digər badimlə, badi yəni cütlük deməkdir. Yəni döyüş şəraitində tək fırlana bilməzsən, yanında bir cütlüyün olmalıdır, badin olmalıdır sənin. Hə, bu momentdə yanımıza bir minamyot mərmisi düşdü. Elə bir ki, bununla mən aramızda haradasa bir 15 metr məsafə var, qalxırıq yuxarı, əllərimizi yerə qoyub qalxırıq. Hə, yorğunçuluq, azlıq, susuzluq. Minamyot düşəndə çöndüm buna sarı uzanmışdım, uzandıq, çöndüm buna baxdım. Buna belə-belə elədim yerdə də, səs getmir, topun, ateşin, cadın səsi, hamısının səsi qarışıb, səs danışıq, səs getmir. Buna eləmlə işarə elədim, nə tədi vəziyyət. Bu mənə belə elədi. Dedi, yəni, yaxşıdır vəziyyət.
Elə mən üzümü beləsinə yerə sürtəndə, yəni belə tərləmişdim, suydu, beləsinə başımı belilədim. Buna çönüb baxanda mən o partlayışı gördüm təksə. Bunun düz böyrünə düşdü. Minamiyot böyrünə düşdü, məni də götürdü. Mən elə o düşdüyünü gördüm. Yəni ondan sonra heç həmən yerə də gedə bilməm. Çünki məni götürdü, tulladı yüz aşağı yerə. Yüz aşağı atanda durdum belə hər şeyi qarışıqda, necə deyim, unutdum hər şeyi. Hard olduğumu unutdum da beləsinə deyim sizə, yəni kim olduğumu belə unutdum. Yəni beləsinə qəribə gəlir, hər yeri mənə sarı fırlanır belə. Çox yaxın məsafəmə düşdüm. Allahdan yəni uzanmışdım deyə, yəni uzanıqlıydım deyə məni onun valnası askolu tutdu. Sağ tərəfimi ayaqdan düz başıma qədər, hal-hazırda da başımda burada 4 dənə qəlpə var başımda. Boyun nahiyəmdə sinirlərin üstündə 6 dənə qəlpə var. Yəni çıxarılmamış qəlpələrdir belimdə, ayağımda, topuğumda, yəni qəlpələr var. Duruxsundum, özümə gəldim. Gördüm ki, bizim hal-hazırda da xidmət eləyir, adını çəkməyəcəm. Bizim bir gizirimiz var. Gördüm, əlində ağ pambuq özün sarmaq istəyir, yarasını sarmaq istəyir. Onun da burasından yaralanıbdı. Bu məni gördü, gördü ki, ta bu sağ əlim düşüb beləsinə. Biləkdən düşüb, burdan, məndə biləkdən deşib, burdan çıxıbdı. Gördü ki, qan belə şlankdan su necə gəlir, heylə axır. Bu öz yarasını unutdu bu hərbi qulluqçu, gəldi mənə sarı. Yaramı sarıdıq, iynə vurdu mənə. Bu momentdə elə bir ki, bir 30 saniyəlik deyim, özümdən getdim. Necə bilirəm 30 saniyəlik? Çünki uzanmışdım, gördüm aşağıdan bir hərbi qulluqçu gəlir. Belə özümdən getdim, birdən ayıldım ki, o hərbi qulluqçu mənə çatır. Fikrim varlası olaraq fikirləşirəm ki, şey, mən hərcə bir 30-40 saniyəlik daha özümdən belə sunuşum gedibdi. Hə, sağ olsun bizim o, mənim o sübdə, bizim dəstədə olan silahdaşımız, gizirimiz qolumu sardı. Getdim yuxarı, orada da dedim ki, yəni aşağıda bir nəfər şəhidimiz var, hansı ki gözündən demişdim yaralanan. Hə, bunu dedim, artıq necə deyim, qolum təmiz funksiyasını itirmişdi. Amma yenə də necə deyim, hazır idik daima. Yəni bu yoxdursa bu var. Yəni ikisi olmaya heç, yəni biri var. Həmən günü axşamı orada qaldıq. Mən ayın 4-ü axşam üstü yaralandım. Ayın 5-i günü idi. Biz hələ elə bir şey, bizim dəstə komandiri də belə deyim, gəldi ki, təxliyə gələcək. Sizi yola salacağıq. Yəni kimin ayağı yer tutursa, kim gedə bilirsə, yəni göndərəcəyik ki, bizim hərbi qulluqçularımız ki, hansı ki, məsəl üçün heç belə razılaşmaq istəmirdik ki, biz gedək. Biz orada, məsələn, bayaq danışanda biz Laçın koridorundan çıxanda dedim, başsavuş Abbasov emin var idi. Pekanı necə atırdısa dağlar inləyirdi. Elə bil ki, dağ da, torpaq da, daş da, bulaq da deyirdi ki, gəl məni azad elə. Mən əsirəm 30 ildir. Yəni, bu, ana vətən elə bil ki, oğullarını avuşuna da, yəni qucağına çağırırdı ki, gəlin məni düşməndən azad edin. Bu abu-hava var idi. Bir gün orada mən yaralı qaldım. Yəni bir gün qalanda da tez-tez ağrı kəsici iynə qəbul edirdim. Çünki sümük ağrısı insanda çox pis şeydir. Mən onu yaşamışam. İnsanın sümüyü qırılanda yəni çox acı verir, ağrı verir. Altına ağac qoyub sarmışdıq. İndi hal-hazırda məsələn qolumda bu altında bir dəmir var. Yəni qolumu düz saxlayan odur. Bu dəmir olmasa oynaqdan dağıdıb deyə sümüklərimi. Qolum belə düşüb, belə qalır. Biz ayın 5-i günü idi, təxliyə gəldi. Təxliyə gəldi, düşdük aşağı. Biz çaya yendik təxliyə qruplardan. Kimin elə bir ki, ayağı yer tutursa qolundan, məsəl üçün də orada Müdafiə Nazirinin Üstənatı Qüvvələrinin adını çəkməyəcəm bir kapitanı var idi. Yəni, o da ağzından yaralanmışdı, buradan girib, buradan çıxmışdı. Ərazini çox gözəl tanıyırdı. Yəni, təxliyə qrupuna heç ehtiyac duymadı. Dedi, yaralıları özüm çıxardacam. Haradasa bir 35-40-a yaxın yaralıydı. O insan yaralıları tək başına çıxartdı. O yolla biz 3 gün, 3 gecə necə gəlmişdiksə,
minamyot ateşleriyle necə gəlmişdiksə, sürünə-sürünə, yıxıla-yıxıla, həmin vəziyyətdə də yaralılarımız 3 gün 3 gecə maşınlarımız hara qədər gələ bilirdisə, hansı ki o biz maşınlarla gəlmiş, hara qədər gələ bilirdisə, oraya qədər 3 gün 3 gecə piyada ac, su tapandan tapana, yəni meşədə bulaq görsək və ya çay görsək içirdik. Çay görməsək yenə yolumuz düzünə davam edirdi. O vəziyyətdə gəldik. Biz gəldik, meşədə maşınlar gələn yerə çatdıq. Bizim sanitarkalarımız var idi orada. Ona mindik. Mindik elə yaralılarımız hamısı oturdu. İrəllədik, sanitarkaları yenə ateşə tutdular. Püsküyə saldılar. Minamyot vurdu, ora, bura. Hamımızın da üstümüzdə silahımız var. Vurdu, sanitarkadan düşdük. Düşən kimi bir dənə də yoldaşımız vardı. Yəni, mənlə eyni dəstədə xidmət edib. Bu da mənim yanımdadır. Bu da kontuziya alıb, ayaqları zadı, qəlpə tutub, amma yeriyir də. Yəni, zülümlə də olsa gəlibdi. Mən düşdüm sanitarkadan, minamyot düz bu yoldaşın böyrünə düşdü. Allahdan buna qəlpə sıramadı, yəni valını atdı. Elə minamyotun işığında gördüm ki, bunu göydə nəysə əllə ayaqlı beləsinə düşdü. Qaçdım bunun yanına, elə bir silkələdim üzünə, bir əlimlə də şirlə zat vurdum, elədim salamatçılıq da heç olmasa. Ha, dedi, yaxşıyam. Bu da tez tərpənib, qulağını tutub heç olmasa bunu kontuziya almasın, kar olmasın. Oradan da bizi Hadrut'a gətirdilər müayinə olunmaq üçün. Yəni orada da Hadrut'dan da gəldik. Oradan məni Füzuliyə, yəni hospitala əməliyyata göndərdilər. Mən Hadrut'a gəldiyimi ucu xəyalmayalı xatırlayıram. Çünki həm çox qan itirmişdim, həm ucu 9 gün idi ki, yəni ac, sus, heysiz, hərəkətsiz, yəni heç nə yeməmişik. Ayın 8-ci idi, noyabrın 8-ci idi, məni Ağcabədiyə təxliyə edirdilər, yəni xəstəxaniyə. Orada elə ambulansa məni 30 duranda birdən zəng gəldi. Bu ambulans şofir idi mi, yoxsa həkim idi mi? Zəng gəldi buna, sonra qayıtdı, dedi ki, bəs sənə prezident çıxış edir. Bəs Şuşa azaddır. Bunu dedi, mənim üçün oradan xəbərim yox idi. Rasiyalarda eşidirdim, yəni biz yaralı gələndə rasiyalarda eşidirdim. Yəni bilirdim nə var, nə yox, vəziyyət nə yerdədir, nə inir, bilirdim. Prosto rəsmi qaydada Cənab Ali Başkomandanın efirdə çıxışını gözləyirdim ki, biz yəni efirdə çıxış eləsin, içimiz daha rahat olsun. Çünki bilirsiniz, Nail müəllim, əgər bir rayonu, bir şəhəri, bir kəndi alırsansa, onu içində oranın müdafiə və mühafizəsini təşkil edib saxlamalısan. Çünki əks hücum gəlir ora, planlaşdırılmış hücum gəlir, plansız hücum yox. Yəni, əgər o hücumun da qarşısını alıb, o düşməni məhv eləsən, deməli, ora səndədir. Şuşanı da bizimkilər, bizim uşaqlar da, yəni necə deyim, hərbi qulluqçularımız azad etmişdi, sadəcə Şuşa hücum gəlirdi. Yəni 7-si, 6-sı, 7-si ora ağır artilleriya ilə, indi danışacağam, ağır artilleriya ilə hücum ediblər. Bunu eşidəndə elə bil bir körpə uşaq kimi, necə deyim, bu sevincimdən ambulansın içindəki, yəni yataqdan durdum, başımı çıxartdım ambulansın qapısından içələ, hələ getməmişik. Dedim, Şuşa bizdədir, Şuşa bizdədir, belə qışqırdım, dedim, Şuşa bizimdir, Qarabağ bizimdir. Nə qışqırdım, nəysə gəldik, gəldik Ağcabədiyə. Belə orada da müayinəm davam etdirdim, müalicə olundum, evə buraxıldım. Hə, bu qələbə yarasıdır, belə deyim. Bu ömrüm boyu mənlə gedəcək. Şükür, bir əlim sağdır, yəni bir əlimdə fəaliyyət var. Bugünkü gündə təqaüddəyəm, yəni ehtiyatda olan bir xüsusi təyinatlıyam. Fəxr edirəm ki, Azərbaycan ordusunda xidmət eləmişəm. Bu günləri qalib ordunun qalib əskəriyəm. Yəni bundan sevinirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin.
Şəhid analarının qarşısında baş əyirik, əllərindən öpürük. Bir də bilirsiniz Nail müəllim, biz bu gün burada söhbət ediriksə, yəni burada durub danışırıqsa, bunu biz şəhidlərimizə borcluyuq.